Ömür imtihandır, bilin ha dostlar. Belaya heç kəsin başı dəyməsin. Eyb etməz insanı ağlatsa vüsal, gözünüzə kədər yaşı dəyməsin. Nadanlıq eləyib gülməyə nə var? Ömrün sonunu bilməyə nə var? Mərdin gülləsindən ölməyə nə var? Kişiyə namərdin daşı dəyməsin. Bəhman ağlasın bir el gözəli. Daşa dəymiş ilk eşqinin əzəli. Qoy məni öldürsün bir loğman əli. Amandı yaraman aşı dəyməsin. Həmişə gözünüzdən bax belə sevinç yaşı gəlsin, ay sinif yoldaşları. Həmişə qafınıza, ocağınıza, toya şənliyə gələk. Bugündən hamımız bir-birimizi xahiş edək, bir-birimizin toylarına çağıraq, qeyri işlərinə çağıraq, orada iştirak edək. İndi gəl.